Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bir çox məşhur görücünün proqnozlarına görə gələn il bəşəriyyəti ciddi sınaqlar gözləyir. Lind az xarici mediaya istinadən Vanga, Nostradamus və Wolf Messing'in 2024-cü il üçün nə proqnozlaşdırdıqlarını xəbər verir. 2024-cü ildə bəşəriyyəti nə gözləyir? Bolqar görücü Vanga 2024-cü ildə Amerika Birləşmiş Ştatlarında ciddi iqtisadi böhranın başlayacağına və tarixə Qara Çərşənbə axşamı kimi düşəcəyinə inanır. Görücü həmçinin sakit okyanda güclü zəlzələ və Çində daşqınların olacağını proqnozlaşdırıb. Fransız astroloq Michel Nostradamus da geniş miqyaslı təbii fəlakətləri proqnozlaşdırıb. Proqnozlarına görə dünya okeanının səviyyəsinin artması nəticəsində bir çox sahil bölgəsi su altında qalacaq. Sovet mentalisti Wolf Messing 2024-cü ildə 3-cü dünya müharibəsinin başlayacağına inanır. Onun proqnozlarına görə dağıntılar fəlakətli olacaq. 1 milyarddan çox insan öləcək.